Hörmətli izləyicilərimiz, sizinlə növbəti uğurlu nəticəmizi paylaşmaq istərdim. Rasim bəy 8 il bundan öncə bizə müraciət etmişdir. 6-cı dişlər nahiyəsində tək diş yoxluğu ilə biz implantasiyanı məsləhət gördük, implantlar əkildi və üzərinin zirkonium dişləri təhvil verildi. İstərdim ki, Rasim bəy öz fikirlərini bildirsin. Əziz izləyicilər, mən də sizə bildirmək istəyirəm. Artıq 8 ildir mən implant daşıyıcısıyam. 8 il bundan qabaq Rav doktora implant əkilməsi üçün müraciət etdim. Rav doktor məni implantla təmin elədi. Vaxtı-vaxtında yüksək keyfiyyətlə heç bir şikayətim yoxdur. İmplant üçün ancaq Rav doktoru tövsiyə edə bilərəm. Və gördüyünüz kimi implantlar pasiyentlərə uzun müddət xidmət edir. Bizim üstünlüyümüz implantların və dişlərin yüksək keyfiyyətli və vaxtında təhvil verilməsidir.